Rayon dövlət nömrə nişanlı avtomobillərin paytaxta girişinə məhdudiyyətlər tətbiq edilib. Formula 1 yarışları ilə əlaqədar paytaxtın həm şimal, həm də cənub girişində postlar qurularaq 10, 90 və 99 dövlət nömrə nişanlı avtomobillərdən başqa digər avtomobillər yaxınlıqdakı pulsuz duracağa göndərilir. Rayon qeydiyyatı nəqliyyat vasitələrinin, iri tutumlu yük daşıyan nəqliyyat vasitələrinin Bakı şəhərinə girişinə məhdudiyyət qoyulmuşdur. Aprel ayının 23-dən 29-una qədər bu məhdudiyyət davam edəcəkdir. Səhər saat 7-dən axşam saat 20:00-a qədər məhdudiyyəti davam edir və 20:00-dan sonra hərəkət tam sərbəst şəkildə hərəkətinə davam etdirirlər. Minik və yük avtomobillərinin paytaxta girişinə məhdudiyyətlər qoyulsa da, rayonlardan və digər şəhərlərdən Bakıya gələn, sərnişin daşıma ilə məşğul olan avtobusların beynəlxalq avtovağzala qədər girişinə şərait yaradılır. Bakı-Qazax magistralının 14-cü kilometrliyindəyik. Gördüyünüz kimi burada post qurulub və rayon dövlət nömrə nişanlı avtomobillərin şəhərə girişinə məhdudiyyətlər qoyulub. Səbəb isə ondan ibarətdir ki, Formula 1 yarışları ərəfəsində paytaxtda sıxlıq yaranmasın. Onu da qeyd edək ki, şəhərə buraxılmayan avtomobillər yaxınlıqdakı ödənişsiz dayanacaqda saxlanılır və müəyyən olunmuş marşrutlarla şəhərə doğru istiqamət alır. Bu ödənişsiz dayanacaqda həm də tibbi məntəqələr fəaliyyət göstərir. Rahat şəkildə ödənişsiz olaraq avtomobilinizi burada saxlayıb, istirahətinizi edib və şəhərə doğru marşrutlarla yol ala bilərsiniz. Qeyd edək ki, paytaxtın şimal girişindəki post Bakı-Sumqayıt yolunun 16-cı kilometrliyində, Xırdalan şəhərinin yaxınlığında, cənub girişi isə Bakı-Qazax yolunun 14-cü kilometrliyində, Löşbətan dairəsi yaxınlığında qurulub. Məhdudiyyətlər Formula 1 Azərbaycan Qran Prisi yekunlaşana qədər davam edir.